fevral ayının birinden artık kafe ve restoranlar açılacak. Yani herkes çoktan bunu gözlerle en azından bir çıkasan, gezesen, bir başka en azından yemeğin tadına bakasın. Hiç olmasa yani. Ve ama lakin necə işləyəcək bu restoranlar? Hansı qaydalara riayət olunmalıdır restoranlardakı? Bax, bu pandemiya dövründə yoluxma sayı yenidən çoxalmasın. Hansı şərtlər təqdim olunmalıdır ki, müştərilərə məhz orada, yəni axşam saat 6-dan saat 00-a qədər işləyəcək restoranlarda bu şərtlər əməl olunmalıdır. Bu haqda sujetimiz var, maraqlanmışıq, araşdırmışıq, istəyirsə də təqdim edək. Karantin rejiminə tətbiq olunan son yumşalmalardan sonra fevral ayının birindən etibarən restoran və kafelər də müəyyən qaydalarla öz fəaliyyətini bərpa edəcək. Bununla bağlı Nazirlər Kabinetinin 237 nömrəli qərarına əsasən ictimai yaşa obyektlərində sıxlıq normaları müəyyənləşdirilib. Bu normalar qida qəbulu zalının müştəri sayını müəyyənləşdirir. Qida Təhlükəsizliyi Agentliyinin rəsmisi bildirir ki, ilk növbədə müəssisələrin girişində bu cür məlumat verici lövhələr hazırlanıb basılmalıdır. Bu lövhələrdə sahibkarlıq subyektinin adı, obyektin adı, qəbul zalının ümumi sahəsi, normativ sənəd üzrə həmin sahədə nə qədər qonaq qəbul edə bilər və koronavirus pandemiyası dövrü ərzində nə qədər müştəri qəbul edə bilər və bu haqda məlumatlar müəssisələrin girişində, belə deyək ki, müştərilərin asan seçə biləcəyi yerlərdə olmalıdırlar. Hər bir obyekt qəbul edəcəyi müştəri sayını bu cür hesablaya bilər. Məsələn, bunu mən misal üzərindən deyim. Restoranlarda bu 4,72 kvadrat metr nəzərdə tutulmuşdur. Məsələn, bizim restoranımızın qonaq qəbulu zalı 100 kvadrat metrdirsə, həmin 100 kvadrat metri biz böyürük 4,72-yə və alınan rəqəm bizim qonaq sayımızı müəyyən edəcəkdir. Məsələ ilə bağlı şəhərin mərkəzində yerləşən başqa bir restorana baş çəkdik. Görək restoran sahibləri fevralın birinə hazırlığı hansı qaydada aparır? Hələ açılışa 12 gün qalmağına baxmayaraq, personala hər gün demək olar ki, bununla bağlı təlim keçirilir. Fevral ayının birini ərəfəsində biz restoran ümumi həm dezinfeksiyası, həm personalların daha çox təlimi, həm şəxsi, həm bu digər gigiyenik qaydalarla personalı daha çox yaxından tanış edəcək. Masalar demək olar ki, 2 qat azaldılıb burada. Masalar arası minimum 2 metrdir bizdə. Müəssisələrin girişində müvafiq termometr, dezinfeksiyacı vasitələr, əlcək və qoruyucu maskalardan təmin olunmalıdır. Müştərilər qida qəbulu zalına qəbul edərkən onların temperaturu ölçülməli. Masalar arasındakı məsafə 2 metr, masalarda oturacaqlar arasındakı məsafə 1 metr müəyyən edilmişdir. Restoran sahibi üzərimizə düşən qaydalara əməl etsək də, hərdən müştərilərin bu qaydalara məhəl qoymadığını bildirir. Eyni qaydada belə divan tipli yerlər də var. Amma burada dediyimiz o ara məsafəsi və bu tipli məsələləri tənzimləmək biraz çətinləşir artıq. İstər istəməz xanımın biri keçir divan tərəfə və selfie və digər belə deyək, qonaqlar bir-birinə yaxınlaşıb telefonda bir-birini göstərir nə isə və həmin anda bizi bir dəfə öz təcrübəmizdən deyib belə bir hadisə yaşanıb, cərməliyiblər bizi bundan bağlı. Belə hallar yaşanmasın deyə kafe və restoranlar vaxtında addım atmalıdır. Belə ki, bütün ictimai yaşayan müəssisələri pandemiya dövründə məsul şəxs təyin etməlidir. Həmin məsul şəxslərlə bağlı məlumatlar mütləq agentliyə təqdim olunmalıdır. Agentliyin rəsmi internet resursu olan afsa.gov.az saytına daxil olaraq hər bir sahibkar məsul şəxslərlə bağlı məlumatları mütləq agentliyə təqdim etməlidir. Əks halda məsul şəxs təyin etməyən müəssisə haqqında çox ciddi tədbirlər görüləcək. Qeyd edək ki, məsul şəxsin təyin edilməməsi inzibati məsuliyyət yaradır. İnzibati xətalar məcəlləsinin 211.1 maddəsinə əsasən məsul şəxsin ayrılmaması və digər qaydaların pozulmasına görə vəzifəli şəxslər 4000 manatdan 5000 manata qədər, hüquqi şəxslər 5000 manatdan 11000 manata qədər inzibati məsuliyyətə cəlb oluna bilərlər.